Hər birinizi bir daha xoş gördük. 5-ci sinifin 7-ci mövzusu olan dərs 7, ədədin bölənləri. Ədədin bölənləri dərsi çox asandır. Yəni burada qayda demək olar ki, yoxdur. Sadəcə bəzi yadda saxlamalımız pratik bilgilər var ki, onlar hansılardır? Ədədin bölənləri tapmaq üçün bəzi əsas qaydalar var. Yadınızda nəyə saxlayın? Cüt ədədlər 2-yə bölünür. Yəni sonu 0, 2, 4, 6, 8 ilə qurtaran ədədləri 2-yə bölə bilərsiniz. İstənilən ədəd olsun, axırında bu 5 rəqəmdən biri varsa, cüt rəqəm sayılır və 2-yə bölünür. Rəqəmlərin cəmi 3-ə bölünən ədədlər 3-ə tam bölünür. Baxaq 81-ə. 8 ilə 1-i topladıqda 9 eləyir, 9 3-ə tam bölünür. Deməli, 81-in özü də 3-ə tam bölünür. Məsəl üçün, 525 topluyuram, 12 eləyir. 12-ni 3-ə tam bölə bilirəmsə, deməli, bu ədəd də 3-ə tam bölünür. 3-ə və 4-ə bölünən ədədlər 12-yə tam bölünür. 12, 24, 48, 72, 84, 96. Bunlar həm 3-ə bölünür, həm 4-ə bölünür, həm də 12-yə bölünür. 2-yə və 3-ə bölünən ədədlər 6-ya tam bölünəcək. 6, 12, 18, 24, 30. Həm cüt ədəddir, həm 3-ə bölünürlər. Hər bir ədəd başlanğıcı 1-ə və özə bölünür. Məsəl üçün, 10-un bölənlərinə baxaq. 1, 2, 5, 10. 36-ın bölənləri 1, 2, 3, 4, 6, 12, 18, 36. 328-in bölənləri 1, 2, 164, 82, 41, 328. 28-in bölənləri 1, 2, 4, 7, 14, 28. Gəlin başqa bir ədədlərə baxaq. Məsəl üçün, 8-in bölənləri nədir? 1, 2, 4, 8. Bunu elə normal bölmək olaraq parmaqla da hesablaya bilərsiniz. 12-nin bölənləri nədir? 1-ə bölünür, 2-yə bölünür, 3-ə bölünür, 4-ə bölünür, 6-ya bölünür, 12-yə bölünür. 14-ün bölənləri 1-ə, 2-yə, baxıram 3-ə bölünmür, 4-ə bölünmür, 5-ə, 6-yə bölünmür, 7-yə, 7-yə bölünür. Sonra sayıram 14-ə bölünür. Çubuqlu bölmə kimi tapa bilərik. Bu sadə vurğulara ayırma üsulu da bunu 6-cı sinifin əvvəlində Əbob Əkob mövzusu keçəndə çox istifadə edəcəyik. Demək onlar ancaq bundan ibarət olacaq ki, biz necə edəməliyik? Baxın, hər bir ədədi kiçikdən böyüyə doğru düzəcəm. Bilirəm ki, cüt rəqəm axırı 0, 2, 4, 6, 8 olsa 2-yə bölünürək. 24, 2-yə böldüm 12. 12-ni 2-yə böldüm 6, 6-ni 2-yə böldüm 3, 3-ü 3-ə böldüm 1. Yaxşı, bu bizə harada kömək edir? Baxaq, 24 nəyə bölündü? 24, 12-yə bölündü, 6-yə bölünür, 3-ə bölünür, 1-ə bölünür, 2-yə bölünür. Sonra 2 vur 2-yə bölünür, 2 vur 2 vur 2-yə bölünür. Sonra 2 vur 2 vur 3-ə, yəni 12-yə bölünür. Sonra 8-ə bölündü. Yəni, bunların içindən sol tərəfi də götürüb, sağ tərəfi də götürüb, bir-birinə vurub tapa bilərik. Səhətin mövzusu, gəlin bir başqa nümunə götürək. Məsəl üçün, 48. Baxaq, 1-ə bölündü, 2-yə bölündü. 2-yə böldüm, 24 qaldı, düzdür. Deməli, 24-ə bölünür. 2-yə böldüm, 12 qaldı. Deməli, 12-yə də bölünür. 2-yə böldüm, nə qaldı? 6. 6-yə bölünür. 2-yə böldüm, 3 qaldı, 3-ə bölünür. Bəyək, 24, 2, 6, 3, 8, 48, 1. Gör, nə qədər bölənlər oldu? Bütün rəqəmləri belə tapa bilərik. Məsəl üçün, 15. 1-ə bölünür, 3-ə bölünür, 5-ə bölünür, 15-ə bölünür. Bitdi.